mən bilərəm, bələdiyə deyə bilmələr, bələdiyələrdən əsas yaxşı bələdiyə gəlmir. Amma seçkilər yaxşı olacaq. Yaxşı deputatlar olacaq. Niyə? Özüm üçün yaşayıram da, lazımdır mən seçkilərim. O, verilən vədlərə inanırsınmı? Bax, gələnə kimi 1000 dənə vəd verirlər də, deputatlar da, bələdiyələr də. Bələdiyələr necə deməsələ, yəni mən heç bir narazılığım yoxdur da, mən özüm üçün işləyirəm, öz izimim, öz aləm. Mən yəni heç kim dayıb dolaşmıyor, şükür Allah, hər şey yaxşıdır. Siz mi? Hansı seçkilərdir? Bak, qarşıda bələdiyyə seçkiləri gəlir. Əlbəttə, əlbəttə. Məsələn, o verilən vədlərə, namizədlərə inanırsınız mı? Mən heç bir namizəd tanımıram, bilmirəm. Yəni, bu, hadi bu. Bak, bu böyük problemdir. Sonra nüşidir. Əvvəllə, yenə deyirəm, xalq o qədər bezif yalanlardan, inamı da ölüb hər şeydə, necə olacaq bilmirəm. Amma gedib orada öz sözünü demək lazım və tələb eləmək və nəzarət eləmək lazımdır. Onda hər şey qədər xalq bir olmalıdır. Bu devlət də, onun büdcəsi də, onun güc strukturları hamısı xalqa məxsusdur. Onlar xalqı özlərinə məxsus eləyiblər. Bax, dəhşət oradan başlayır. Mən gəlməyəcəm seçkilərə. Niyə dayı? Mən maraqlandırmır. Yəni, səbəbi nədir? Səbəbi elə odur da. Səbəbi odur ki, o... Seçkilərdən bizə heç bir xeyir olmur. İstəyir bələdiyyə seçkiləri olsun, istəyir nə seçkilər olsun. Yəni, ona... verilən vədlərə falan heç birinə inanmırsınız. Yox, inanmıram. Boş şeylərdir. Gəlsiz mi? Vaxtım olsa gedərəm. Nə seçkisidir ki? Bak, baxda bələdiyyə seçkiləri gəlir, sonra deputat seçkiləri gələcək. O bilmək istəyir ki, əhali seçkiyə gedəcəkmi və verilən vədlərə inanırmı? Heç inanmıram, inanmayacaqlar. Elə bilə sürünürük. Məcburiyyətdən səs verilir. Bələdiyyə qalır, deyir, belə eləyərəm, elə eləyərəm, eləmir. Deputat qalır, heç nə eləmir. Özlər üçün ev eşik tikməkdə, kef bazarındadırlar. Onlar nə milləti düşünürlər? Kasıblar var. Allaha and olsun, bu yuxarı mənələrə qalxın. Yazıqlar çörək tapmırlar yeməyə. Yəni, seçkiyə getməyəcəksiniz, dayı, belə başa düşürəm. Gezməyə gezəcəyik, yəni, hası yaxşı. Qoy platforması yaxşı olsun, yəni kim deyir ki, pis olsun. Vədlərə inanmıram, amma əhali seçkiyə getməlidir mütləq şəkildə. Yəni, əhali seçkilərə getsə, öz birliyi olub hamı getsə, öz istəyirlərinə nail ola bilərlər, xalqın istəyirlərinə nail ola bilərlər. Tək düz olsun. Hər verilən vəd tək düz olsun, bacı. Nə deyə bilərəm? Niyə görə? Səbəb nədir? Mən bilirəm, mən gedirəm, heç vaxt. İnam yoxdur ona görə, yoxsa necə? O da ola bilər. İnam var da, yox da. Belə də müxtəlif kateqori adamlar arasında. Cəmaat yəqin ümid edir ki, ləyaqətli deputatlar seçiləcək. Ona görə gedib səs vermək lazımdır. Bu dəfə seçilən deputatlar xalqın marağına uyğun hərəkət edilməsin. Yox. Niyə ana? Nəyə görə? Yox. Yəni, səbəbin də zəhmət olmasa? Səbəbi ona görə ki, hələ 65 yaşım var, hələ indiyə kimi nə köməli eləyən var, nə bir üstündə duran var, nə bir evim eşim qış parkında idi, o cürə söküldü, kvadratımı zülfəli kəstirdi, evsiz eşitsiz qalmışam, 13 ildir mən tükələrdiyəm. İndi süpürgəsiz işləyirəm, yekdə, 48 nömrəli yekdə. Bildiyin, mən ana, evladım ikisi də xəstə, mən ana, nə eləyə bilərəm? Süpürgəsizliyindən gün keçirdirəm. Nə bələdiyə, nə səs verim mən? Bələdiyə gəlin, mənim dərdimi, səhərimi bilir nə var, nə yoxdur. Yoxdur.